Belki o tamamıyla yeni janra müraciət edən, yəni muğamla estradanı sintez edən yeni bir grup yarattı. Düzdür, grupun adı hələ bəlli deyil, amma neyse, gəl əməkdaşımızın hazırladığı da süjet izləyir. Star Magazin. Bəstəkar Eldar Mansurov yeni grup yaradıb. Musiqi aləmini yenilik gətirəcək quru tamaşaçılara muğamın sintezini təqdim edəcək. Dinləyicilər bu qrupun ifasında tar aləti ilə yanaşı hindlərə məxsus olan tabla alətinin də ifasını eşidə biləcəklər. İlk olaraq Star Magazin bu qrupun qonağı oldu. Həmin vaxt məşq prosesi olduğundan hamı iş başında idi. Hamının diqqəti qrupun rəhbəri Eldar Mansurovda idi. Maraqlıdır. Görəsən necə oldu ki, bəstəkar belə bir qrup yaratmaq qərarına gəldi. Məşqlərdən başı açılan Eldar Mansurov tamaşaçıları düşündürən bəzi suallara aydınlıq gətirdi. Əsasən bu qrupun yaranmasında səbəblər idi ki, yəni ki, bir balaca, yəni atamın çağrılarını istifadə elədim birinci dəfə. Yəni belə bir qarışıq bir sintez yarandı. Yəni ki, atamın çağrısında olan Azərbaycan muğamları, bir də mənim öz musiqinin bir balaca da deməli bu müasir səslənmədə yeni ritmlərlə. Yəni o albomun adını qoyduq Bəhramnamə. Sonra yavaş yavaş həvəsə düşdük, fikirləşdik ki, bunun doğrunda orkestri yaradar. Çünki fikir verdik, gördük ki, yəni kənardan, yəni neçə adam qulaq asmış, çox adam qulaq asdı, yəni bu zapislərə xoşlar gəlmişdi. Yəni ki, bu belə baxanda, yəni ki, bu orkestr özü elə oldu ki, belə bu fikirdən əmələ gəldi və yaratdığı belə bir şeyin. Bəstəkar gələcəkdə qrup heyətini böyütmək niyyətindədir. Qabağcadan danışmaq istəmirəm, yəni böyük bir heyət olacaq bu. Yəni ki, bu kollektivdə mənə gəlir ki, 30-40 adam çalışacaq. Hələlik bu proyekt, hələlik bax bu şəkildə gedir. Yəni ki, solistlərin hazırlanır bu. Bəs Eldar Mansurovun yaratdığı qrup necə adlanacaq? Bu barədə düşünübmü? Bu adı üstündə bir balaca çox fikirləşirik. Mənə gəlir ki, dünya praktikasında belə bir şey var. Hələ nə bilim, biraz da ola bilər, niskromlu başa düşsünlər mənim, kim necə istəyir başa düşsün. Mənə gəlir ki, hələ çox kimi olacaq Eldar Mansurovun qrupu, orkestri, nəsə belə bir şey. Görəsən, qrup tamaşaçılarının görüşünün nə vaxt gələcək? Qrupun təqdimatı nə vaxta planlaşdırılır? Mənim fikrim var, mən indi konsertə hazırlaşıram. Onu elə neçə aydır bu orkestrin qrupun oturmuşuq, işləyirik, çalışırıq. İndi tam hazır olandan sonra mənə gəlir ki, noyabr ayının ortasından biraz oyana olabilir. Hər halda bu günün axırına qədər bu konserti verəcəyəm. Mənə gəlir ki, nasıl yeni bir şeydir bu. Mən dinləyicilərim məncə xoşlarına gəlməlidir. Bundan sonra da bir neçə layihələr təqdim edəcəyini deyən Eldar Mansurov bu orkestr müşahidi ilə 7 gözəl operasının rokla sintezini hazırlayır. 7 gözəl operasını hazırlayırıq, yəni rok operasını. Yəni operalar var bizdə Azərbaycanda, rok opera janrı demək olar ki işləmir Azərbaycanda. Yəni birinci belə bir opt kimi bir şeydir bu. Bəstəkarı narahat edən məsələlərdən biri də ciddi musiqiyə tələbatın olmamasıdır. Bu günlər Azərbaycanda tam qüvvəsi ilə mahnı janrı, indi show biznes deyirlər, nə deyirlər. Yəni ki, əsasən mahnı janrına güc verir və mahnı ilə gedir hamı. Televiziyaları, kanalları necə açırsa, nə indirsə, nə vaxtdırsa, hamısı ancaq mahnılar gedir. Yəni ki, ciddi musiqiyə bir bazı tələbat hələ bir ölüb.